Salam əziz izləyicilər. Bugün təhsil sahəsində yeniliklər və keyfiyyətli yanaşma ilə fərqlənən EduCenter təhsil mərkəzi haqqında danışacağıq. Qısa müddət ərzində onlayn mühitdə uğurlu fəaliyyət göstərən mərkəz artıq Oxyanas platformasında sınaqlar yerləşdirib və digər onlayn platformalarda da aktiv fəaliyyətə başlayıb. Bugün EduCenter'ın baş direktoru Fərid Nəzərov ilə mərkəzin yaranma hekayəsi, məqsədləri və gələcək planları barədə söhbət edəcəyik. Salam Fərid müəllim. Salam. İlk öncə vaxt ayırıb bizimlə olduğunuz üçün təşəkkür edirik. Mən sizə təşəkkür edirəm. Buyurun. EduCenter təhsil mərkəzi qısa müddətdə fəaliyyətinə baxmayaraq həm tədrisdəki keyfiyyəti, həm də onlayn sınağı ilə diqqət çəkir. Bugünkü söhbətimizdə mərkəzin yaranma hekayəsindən, məqsədlərinə və gələcək planlarından danışmaq istəyərdik. Buyurun. EduCenter təhsil mərkəzinin yaranma ideyası necə formalaşdı? Bu mərkəzin qurulmasına nə sizi ruhlandırdı? İlk öncə məni dəvət etdiyiniz üçün sizə çox təşəkkürlüyümü bildirirəm. EduCenter təhsil mərkəzinin yaranma və ruhlandırma məqsədi artıq özüm 5 ildir ki, riyaziyyat, fizika, məntiq, informatika üzrə tam pedaqoji fəaliyyət göstərirəm və yüzlərlə şagirdlə işləyirəm. Artıq elə bir təhsil mərkəzi qurmaq fikirləşdim ki, bu təhsil mərkəzi hamının elm yolunda həmin yola gedən bir işıq olsun ki, bilirsiniz də EduCenter təhsil mərkəzinin şüarı da elm sənin yolundur. Yəni biz bunu qısa yazmışıqsa, budur ki, elm sənin yolundur, biz də bu yolda sənə kömək edən bir vasitəciyik. Və EduCenter təhsil mərkəzinin yaranmasına bizi ruhlandıran əsas məqsəd şagirdlərimizin, illaki indiki nəslin təhsilə olan marağıdır və bizim bu təhsil sahəsinə verəcəyimiz dəyərli nüanslardır ki, təhsil mərkəzinin yaranması məqsədlərinin əsas prinsipləri budur ki, Azərbaycan Respublikasının hər bir vətəndaşı tam şəkildə elmlə yiyələnməlidir və elmi kamil şəkildə bilməlidir. Çünki biz Nizami Gəncəvin sözü ilə də desək, elm, yəni qüvvət elmdədir, başqa cür heç kəsə üstünlük eləyə bilməz. Biz bu şüar altında şagirdlərimizin təkcə Azərbaycan torpaqlarında deyil, digər xarici ölkələrdə də yeri gəldikdə elmi ilə sözünü deyə bilməsi üçün bu təhsil mərkəzini qurmuşuq və fəaliyyətimizə başlamışıq. Bəs bildiyimizə görə artıq EduCenter Oxyanas platformasında onlayn sınaqlar yerləşdirib. Bəs bu sınaqların məzmunu kimlər tərəfindən hazırlanır və hansı meyarlara əsaslanır? Deməli, biz bunun haqqında sizə belə deyə bilərik ki, EduCenter təhsil mərkəzi artıq ilk addımlarını atıb, ilk qədəmlərini atıb və bunun ən böyük uğuru da Oxyanas platforması ki, Azərbaycanda onlayn sektorda ən önəmli sınaq saytlarından biri hesab olunur. Onunla əməkdaşlıq bağlamışıq və əməkdaşlığımızın əsas mahiyyəti ondan ibarətdir ki, burada onlayn sınaqlar yerləşdirərək şagirdlərin vaxtını səmərəli istifadə edib evində ən azı 1 saat, 1 saat yarım və ya 2 saat vaxt ayıraraq sınaq işləyib və nəticəsini öyrənilməsidir. EduCenter təhsil mərkəzinin hal-hazırda işçi heyətindəki qurulmasındakı işçi heyəti yəni yığılır və bunun üçün vakansiyalar elan olunacaq. Amma bunu nəzərinizə çatdırım ki, özüm riyaziyyat, fizika və məntiq, informatika müəllimi olduğum üçün və digər fənlərlə də əlaqəli olduğum üçün EduCenter təhsil mərkəzinin ilk sınaqlarını özüm yerləşdirirəm və eyni zamanda yəni mənə köməkçi olan, vasitəçi olan bu həyatda mənim ən arxam dayağım olan, yəni bu işdə məni ilhamlandıran həyat yoldaşım özü də müəllimədir və onun dəstəyi ilə eyni səhifədə özümüz sınaqlar yerləşdiririk ki, o da kimya müəllimidir. Və bu sahədə hələ ki ikimiz uğurlu şəkildə addımlayırıq və gələcəkdə əməkdaşlıq bağlayıb EduCenter təhsil mərkəzini və Oxyanas platformasındakı sınaqların sayını minlərlə, hətta 10 minlərə çıxartmağı düşünürük. Bəs gələcəkdə EduCenter'ın mobil tətbiq və ya öz sınaq platformasını yaratmaq planı varmı? Bəli. İlk addımları atmaq, yəni həmişə çətin olur, sonraki addımlar üzərində çalışmaq isə daha yaxşı olur və bizim EduCenter təhsil mərkəzindəki fikirlərimiz, onların üçün düşüncələrimiz, EduCenter təhsil mərkəzinin gələcəkdəki inkişafı çox, yəni xəyallarımız daha böyükdür. Yəni EduCenter təhsil mərkəzinin təkcə onlayn platformada deyil, mobil tətbiqlərdə və daha rahat əlçatanlıq olması üçün çalışacağıq və bu tətbiqləri quracağıq. Təbii ki, insan yola çıxdığı yol yoldaşını yaddan çıxartmalı deyil. Biz öz tətbiq platformamızı qursaq da Oxyanas saytı ilə daimi əməkdaşlığımız olacaq. Çünki bu yolda iş vasitəsi dəstəkçimiz Oxyanas saytı olmuşdur. Bəs valideynlər və abituriyentlərə nə demək istərdiniz?
Valideynlər və abituriyentlərə demək istədiyim məqsədim ondan ibarətdir ki, parlaq bir gələcək üçün düzdür hələ ki EduCenter təhsil mərkəzi onlayn platformada fəaliyyət göstərir və şəxsən valideynlərimizin, yəni mənim hazırlığıma qoşulan şagirdlərimiz və valideynlərimiz olsun, mənim dərs metodikamla tanışdılar və onlayn dərsin effekti ilə də tanışdılar. Və o zaman valideynlərə verəcəyim məsləhət deyil də tavsiyə budur ki, onlara atılan Oxuyan Az saytındakı EduCenter təhsil mərkəzi tərəfindən yaradılan sınavlar vaxtında işlədilsin və şagirdlərimizə, həm də valideynlərimizə şad xəbərimiz var ki, Oxuyan Az saytında yaradılan sınavlar, ilkin sınavlar ödənişsizdir, tamamilə ödənişsizdir və şagirdlər buna ödənişsiz yararlana bilirlər. Çünki hələ ki ilkin biliklərini yoxlasınlar və ondan sonraki etaplarda müəyyən qərarlar veriləcəkdir. Bəs son olaraq EduCenterin gələcəyini necə görürsünüz? 5 il sonra bu mərkəzi harda görmək istəyirsiniz? Deyir, xəyallarımız, ümidlərimiz daha çox böyükdür. EduCenter təhsil mərkəzini mən gələcəkdə böyük bir məhsul cəmiyyət olaraq, yəni emeğimizi yaradılıb EduCenter təhsil mərkəzi artıq Azərbaycanda sözünü deyən bir təhsil mərkəzinə çevrilməsini diləyirəm. Və EduCenter təhsil mərkəzi təkcə Azərbaycanda yerli universitetlər deyil, xarici universitetdəki tələbələrin qəbul prosesini də əl atmasını, ona da bir yönlü şagird göndərilməsini və xarici əməkdaşlıq bağlanmasını artıq yerli deyil də beynəlxalq platformalarda belə EduCenter təhsil mərkəzi gələndə hamı bilməlidir ki, EduCenter təhsil mərkəzi Azərbaycan vətəndaş tərəfindən yaradılıb və oradakı inamlı təhsil daim inkişafdadır.